Əksəriyyətiniz 40 gündən çoxdur ki, rahat yata bilmirsiniz. Bəlkə də ən çox narahatlığı bu gecə keçirmişsiniz. Çünki dünəndən yayılan xoş xəbərlərin intisarındasınız. Bilirsiniz ki, xilaskar Azərbaycan ordusu zəfər yürüşünü davam etdirir. Müharibə başlayan günü dərc etdiyim bir postda Füzuli azad olundu, yolumuz Şuşaya doğrudur yazanda bir çoxlarınıza xəyal kimi görünən və əksəriyyətinizin də inanmadığı bir mesaj vermişdim. Hələ o zaman bəzilərində şübhə yaradan həmin açıqlama məndə ordumuza və dövlətimizin qüdrətinə güvənsdən qaynaqlanırdı. Həm də ilk gündən bilirdim ki, hədəf Şuşadır. Şuşaya gedən yol isə Füzulidən keçir. Bunu Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Quba Dibadoğlu deyib. Şükürlər olsun ki, Azərbaycan ordusunun rəşadətli əskər və zabitləri qısa müddətdə Cəbrayılda, Hadrutda, Füzulidə, Zəngilanda, Qubatlıda erməni bayraqlarını endirib Azərbaycan bayrağını qaldırdılar. Aldığım məlumata görə bayrağımız artıq dünəndən daha yüksək və şərəfli yerdə dalğalanır. Əminəm ki, Şuşada dalğalanan bayrağımızın şəfəqləri bütün Qarabağı işıqlandıracaq. Tezliklə Xankəndi, Xocavan təslim olacaq. Bundan sonra Xocalı və Ağdama yolumuz açılacaq. Bundan sonra şimal cəbhəsində döyüşən ordumuzun qarşısında duran ən vacib vəzifə sərsəng su anbarını nəzarətə götürmək, Kəlbəcəri ermənilərdən təmizləmək olacaq. Ermənilərin düçar olduğu mənəvi və siyasi məğlubiyyətdən, hərbi uğursuzluqlardan sonra şimal cəbhəsində irəliləmək Azərbaycan ordusu üçün çətin olmayacaq. Qarabağı ermənilər və minalardan təmizləyəndən sonra ilk növbədə Ermənistan və İranla sərhədləri müasir təhlükəsizlik, müşahidə və müdafiə sistemləri ilə təchiz edib, hətta ehtiyac yaranarsa Ermənistanla Azərbaycan arasında divarlar tikib, sonra Qarabağda yerli əhalinin rahat və firavan həyatı üçün əzmlə çalışmaq lazımdır. Bütün bunlar yaxın dövr üçün yol xəritəmiz olmalıdır. Bu xəritədə ermənilərlə birgə yaşayış mümkünsüz görünür. Çünki onların son 41 gündə bizə etdikləri və hələ xalqın bilmədiyi çox pisliklər vardır. Eyni zamanda vətən yolunda qurban gedən şəhidlərimizin ruhu, qanları, canları ilə Qarabağın torpaqlarını boyamış yaralılarımızın ahı bunu bizə bağışlamaz. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılara şəfa versin, cəbhədə olan əsgər və zabitlərimizə güc, qüvvət versin, həmişə yüksəklər və zəfərlər nəsib etsin deyə Qubad İbadoğlu qeyd edib.